Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim chipsləri. Özəl. Thank you.
Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, Doğma ARB TV-də özəl efirdədir. Bu möhtəşəm başlanğıcın, bu möhtəşəm proqramın bir səbəbi vardır. Müsəlman dünyasının ən gözəl, ən böyük bayramlarından olan Ramazanınız mübarək olsun. Bir ay ərzində oruç tutdunuz və Allah bütün oruç tutanların orucunu qəbul edərək bu arzularla bu axşamki özələ start veririk. Atəşgah dans. Möhtəşəm bir başlanğıcdır və düşünürəm ki, özəl tarixində hələ belə bir şov, belə bir performans izləməmişdiniz. Atəşgah dansı, mən istəyirəm ki, siz özünüzü gür alqışlarla alqışlayasınız. Möhtəşəm bir gecə, möhtəşəm bir şov bu axşam özəldə izləmiş olacaqsınız və sizə bu performansı təqdim edən Atəşgah dansın solistləri ilə, qrupun üzvləri ilə biz ayrı-ayrıqda hər birinə söhbət edib, onlarla bayramlaşıb, onların xoş arzularını eşitmiş olacaq və ümumiyyətlə bu qrupun fəaliyyəti haqqında da məlumat almış olacaq. Mən ilk öncə istəyirəm Pərviz bəy Rızaevi dəvət edim səhnəyə, mərkəzə. Xoş gəlmişsiniz Pərviz bəy, bayramınız mübarək olsun. Bu möhtəşəm şoya görə sizə sonsuz təşəkkürümü bildirirəm. Çox sağ olun, dəvətiniz üçün çox sağ olun, təşəkkür edirəm. Əvvəla bütün dünya müsəlmanlarını, Azərbaycanlı, öz millətimizi, Azərbaycanlılarımızı Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Biz də sizi ürəkdən təbrik edirik. Mən təşəkkür edirəm ki, mən başa düşürəm sizi. Bu şovdan sonra, bu 9 dəqiqəli mükəmməl bir performansdan sonra danışmaq çox çətindir. Mən bilirəm ki, bu axşam Atəşgah dans bizə fərqli bir axşam yaşadacaq və özəl tarixində hələ belə bir veriş olmayıb və təvəzzökarlıqdan uzaq olsa da deyim ki, nəinki özəl tarixində, ümumiyyətlə Azərbaycan televiziya məkanında belə bir şov, belə bir coşğu hələ ki izləməmişik. Yəni, mən uşaqlıqdan televiziya kanallarını izləyərək böyümüşəm və belə bir şov heç bir zaman izləməmişəm. Bir onu söyləyə bilərəm ki, bayrama özəl, Ramazan bayramımıza özəl, gözəl bir proqram təqdim edəcək sizə. Çox sağ olun, Pərviz bəy, çox minnətdaram. Mən istəyirəm, bir-bir qrupun solistləri ilə tanış olaq. Gəlin zəhmət olmasa, bizə yaxın gəlin. Bizim bu qrupun kulisində ən aktiv və deyərdim ki, hər bir mövzuda söhbət açdığımız və məsləhətləşdiyimiz bir xanım qrupun solistlərindəndir. Xoş gəlmişsiniz, özünüzü təqdim edin. Roza adım. Çox gözəl. Biz təşəkkür edirik, siz bizə dəvət eləmişsiniz. Çox xoşluq. Bizə də çox xoşdur. Mən bilirəm ki, siz bugün bizə gözəl bir proqram təqdim edəcəksiniz. Bayramınız da mübarək olsun. Sizlə bayram. Çox sağ olun. Sağ olun. Hörmətli tamaşaçılarımız, adətən bax, bu cür peşəkarlar, bu cür istedadlar daha çox öz sənətini nümayiş etdirməyi sevirlər, nəinki danışmağı. Amma mənim işim danışmaq olduğu üçün ona görə mən bugün daha çox danışacağım deyəsən. Onlar isə öz performanslarını bizə nümayiş etdirəcəklər. Efirdə özəldir, Ramazan bayramınız bir daha mübarək olsun.
Günahkar Show Group. Hörmətli tamaşaçılarımız, özəl davam edərkən mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət Berqa çaylarından gedir. Azərbaycanın dadlı, ləzzətli Berqa çayı düşünürəm ki, bayram süfrənizdə də vardır. Berqa çünki xoş əhval yaradır, onun müxtəlif dad çeşidləri vardır. Hər kəs öz ağız dadına uyğun Berqanı seçməklə əhvalını yaxşı edə bilər. Təkcə bayramda deyil, hər gün. Çünki biz Azərbaycan xalqı çay içən xalqıq və mən istəyirəm ki, bizim qonaqlarımıza atəşgah dansa Berqa çayından hədiyyə edim. Çünki onlar tez-tez təşəkkür edirəm, məşqlərdə olurlar və məşq zamanı çay dadarsınız. Özü də Berqa çayından. Siz sağ olun, minnətdaram. Sizindir, nuş olsun. Verilişimizin xüsusi sponsoru isə Chipsim Chips-lərdir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən Chipsim Chips-lərini şəhərin bütün mağazalarında soruşa bilərsiniz. O da dadlıdır, ləzzətlidir. Dadlı, ləzzətli olmağı əlbəttə bu öz yerində, amma tam təbii kartofdan hazırlandığı üçün bunu mütləq söyləməliyəm. Orqanik məhsuldur, dadlıdır, ləzzətlidir. Nuş olsun. Chipsimdən də sizə hədiyyə etmək istəyirəm. Buyurun. Doğma Azərbaycanımızın tarlalarından süfrəmizə əl dəymədən qablaşdırılaraq gətirilən Chipsim Chips-ləri. Siz sağ olun, çox sağ olun dostlar. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Chipsim Chips-ləri. Özəl.
Bəli, bu axşam Atəşgah Dans qonağımızdır. Mən qrupun Atəşgah Dansın solisti Pərviz bəyə sual vermək istəyirəm. Tarixçəniz haqqında istəyirəm biraz məlumat alım sizdən. Qrupun tarixçəsi, ümumiyyətlə, niyə məhz Atəşgah? Buyurun. Tarix bizdə biraz, belə deyim də, uzundur. Ümumiyyətlə, qrupun özü necə yaranıb, yəni konkret fikrimiz, planımız olmur ki, qrup yaradır. Qrup öyle, öz-özünə yaranıb, görə baxın. Nəyə görə Atəşgah? Çünki bizim ilk, belə deyim, performansımız, marağımız, Alov şoyu, yəni. Onun görə Azərbaycanın tarixi abidəsi olan Atəşgah adını yəni biz fikirləşdik. Biz o odlar yurdunda yaşayırıq. Bəli. Və ona görə də bu Atəşgah adı və odlar yurdu bir-birinə çox uyğun gəlir. Məsələn, odlar arzulayan fəaliyyətinizdə istəyirəm ki, özəl kulisə yola salmışsınız. Çünki növbəti şov, növbəti performans üçün biz sizi gözləyirik Atəşgah Dans. Təşəkkür edirəm, buyurun. Atəşgah rəqs qrupu.
Möhtəşəm bir davam özəldə, hörmətli tamaşaçılarımız. Ramazan özəl proqramımız davam etməkdədir. Bu anda sizin bu odlu alovlu şounuzu izlədikdən sonra yadıma iki məşhur mahnı düşdü. Bilmirəm, siz o mahnını tanıyırsınız yoxsa yox. 90-cı illərdə Ateşlə oynama, söylədim sana, belə bir mahnı var idi. Bir də bu yaxınlarda eşitmişdim, Sıla oxuyurdu. Ateşlə oynama, sonunda ellerin, dillerin yanacaq. Siz əvvəl başda ateşlə oynuyorsunuz, yəni adınızı doğruldursunuz. Ateşgah dans. Və yaxud da bəylər danışır, heç xanımlar danışmadı. Gəlin, mən bu xanıma müraciət edeyim. Salam, mən sizi bayram münasibətli ölkədən təbrik edirəm. Özünüzü təqdim edin. Cigərxanova Aysel. Aha, çox gözəl. Ateşgah Show Group adından bütün müsəlmanların Ramazan bayram münasibəti ilə təbrik edirəm. Biz də sizi. Şükür edirəm. Çox gözəl bir rəqs idi. Çox sağ olun. Ateşgah Show ailəsi olaraq artıq 10 ildir ki, fəaliyyətdəyik. Rəqslərimiz həmçinin yalnız rəqslərdən ibarət deyil. Bəli. Alovdan, light və mix şovlardan ibarətdir. Və bu rəqsimiz ən çox alovlardan istifadə olunur. Adımızdan bəlli olduğu kimi Ateşgah Show Dance Group olaraq Azərbaycanda ilk rəqs, ilk mix show yalnız Bəli. Bizim qrupdadır. Təşəkkür edirəm, çox sağ olun. Bir sualım da yarandı. Onun səbəbi bax bu bəyə bu sualı ünvanlamaq istəyirəm. Gəlin biraz yaxına, zəhmət olmasa, gəlin biraz yaxına. Aba, mən səhərdən çox gözəl rəqslər izləyirəm. Yəni özdə məsələdim ki, mahnıların xronometrajına baxdıqda 2 dəqiqə deyil, 3 dəqiqə deyil, 8-9 dəqiqəlik nömrələrdir və hər biri ayrı-ayrı belə deyim də ritmdə, ayrı-ayrı janrda. Bu rəqsləri sizə kim öyrədir? Müəlliminiz varmı yoxsa? Mən də salamlayıram hər kəsi. Çox sağ olun. Dünya Azərbaycanı Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Biz də sizi. İlk öncə cənab prezidentimiz, Ali Baş Komandan, qazilərimiz, şəhid ailələrini bayram münasibəti ilə təbrik edirik. Bu gözəl bayram bizə bəxş ediblər. Buyurun, sualınız. Sualım o idi ki, bax bu rəqsləri sizə öyrəndir, xoreoqraf varmı yoxsa? Biz hər birimiz Bakı Xoreoqraf Məktəbinin Akademiyasının tələbələri, hər birimiz profesional rəqqası, hər birinin öz fikir düşüncəsi var, hamı irəli sürür, orta bir mərkəzə gəlir. Təşəkkür edirəm, özəl davam etməkdədir hörmətli tamaşaçılarımız. Bir daha bayramınız mübarək olsun. Ramazana özəl hazırladığımız özəl proqramımızda Ateşgah Dans və onların odlu alovlu şovları davam etməkdədir. Kanalı dəyişməyin.
Azərbaycan televiziya məkanında görülməmiş, misli görülməmiş bir şou Ramazana özəl hörməti tamaşaçılarımız davam etməkdədir. Bir də axşamınız xeyir olsun. Bax, belə izləyirəm və sözün əsl mənasında feyziyab alıram sizdən. Atəşgahdan sizi tanımağıma çox şadam, həqiqətən də və çox sevirəm ki, Azərbaycanda belə bir qrup, belə bir atəşgah dans var. Möhtəşəmsiniz, bir kəlmə ilə möhtəşəmsiniz. Hörmətli tamaşaçılarımız özəl davam etməkdədir. Mən sizə bir daha verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Söhbət Berqa çaylarından gedir. Azərbaycanın çay brendi Berqa. Evinizə bu bayram günlərində düşünürəm ki, bir başqa əhval sizə təqdim edir. Çünki Berqa nəinki bayramda, ümumiyyətlə hər gün evimizə dəmlənən çaydır. Çünki onun dadı, onun qoxusu, onun müxtəlif dad çeşidləri artıq illərdir ki, insanlara tanışdır. Siz də elə indi özünüzə Berqa çay süzün. Çünki hələ Atəşgah dansın möhtəşəm və final şousu qarşıdadır. Berqa ilə əhvalınız dəyişəcək. Dəyərli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Doğma Azərbaycanımızın tarlalarından süfrənizə əl dəymədən qablaşdırılaraq gətirilən çipsim çipsləridir. Şəhərin bütün mağazalarında siz çipsimə rast gələ bilərsiniz, çünki onu alıb dadmaq istəyən çoxdur. Çipsimi təkcə böyüklər deyil, az yaşlar da dada bilərlər, çünki tam təbii kartofdan hazırlanır, orqanik məhsuldur, kimyəsəl deyil, ingredientsizdir və ən əsası isə olduqca dadlıdır və ləzzətlidir. Doğma Azərbaycanımızın tarlalarından süfrənizə. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Çipsim çipsləri. Özəl. Bir daha bayramınız mübarək olsun. Müsəlman dünyasının ən gözəl bayramlarından olan Ramazan özəl proqramını təqdim etdik. Və bu proqrama görə, bu hazırlığa görə mən Atəşgah dansa çox təşəkkür edirəm. Çox sağ olun dostlar, möhtəşəm idiniz. Biz bu axşam gözəl bir şov izlədik sizin sayənizdə. Sonda mən elə bu proqrama hazırlaşarkən Pərviz bəylə danışdım və biz bu günü təyin etdik, xüsusilə bu aya özəl. İstərdim sonda siz yenə də öz fikrinizi bildirəsiniz, Pərviz bəy, buyurun. Və sonda, finalinə belə deyək də, çıxışımızda biz Quranı yandıracaq. Yəni, Atəşgah adını xüsusilə doğrulacaqsınız bu şovda. Bəli, profilimizlə. Bəli. Ondan əlavə biz bugün çox şaxəli profillərdə və cürbəcür rəqslər, şovlar təmsil edirik Atəşgah qrup olaraq. Yəni, bizdə tək çox adam edə bilir ki, Atəşgah ancaq alovla bağlıdır, amma gördüyünüz kimi... Bugünkü proqram bariz nümunə idi. Və... Bugünkü proqram bariz nümunə idi bu dediklərinizə. Çalışdıq, yəni bacardığımızı elədik. Əlaydı hər şey. Çox təşəkkür edirəm sizə dostlar, çox minnətdaram. Amma Pərviz bəyin dediyi kimi Atəşgah dansın xüsusi özəl şousunu isə elə bir neçə dəqiqə sonra izləmiş olacaqsınız. Sizə də diqqətinizə görə çox minnətdarıq, hörmətli tamaşaçılarımız. Bir daha ürəkdən bayramımızı təbrik edirik. Ümumiyyətlə, bu həftə məhz bugündən etibarən olaraq Azərbaycanda bayram günləri qeyd olunmaqdadır. Bayramınız mübarək olsun. Həmişə belə gözəl və xoş günlərdə görüşmək ümidi ilə gecəniz xeyrə qalsın.
Verilişin baş sponsoru Berga çayları. Xüsusi sponsor Chipsim çipsləri. Özəl.